Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Məlum olduğu kimi, bir neçə gündür Elm və Təhsil Nazirliyi tərəfindən ümumi təhsil müəssisələrində şagird davranış qaydaları hazırlanıb. Geyim səliqəli və təmiz olmalı, uzunluğu çiyindən aşağı olan saçları səliqəli şəkildə arxadan toplamalı, fiziki tərbiyə dərsləri üçün məktəbin geyim qaydalarına riayət etməlidirlər. Bugün sözü gedən layihə artıq Nazirliyin saytında yayımlanıb. Şagirdlərə tətbiq olunan qadağalar bunlardır. Çox dar geyim, hündürdaban ayaqqabı, dizdən yuxarı olan ətək, zinət əşyası və bahalı saat kimi aksesuarlar, qeyri-adi saç düzümü və saç rəngi, uzun və rəngli dırnaqlar, makiyaj, saqqal. Bundan əlavə şagirdlər ağıllı saat və telefonlar, həmçinin digər elektron cihazları məktəbə gətirməməli və dərs zamanı istifadə etməməlidir.